Salam kanalıma xoş gəlmisiniz. Bugün sizlərlə bəlkə də indiyə qədər hazırladığım bulkaların içində ən yumuşağı olan, çox-çox qabaran cemli bulka reseptini paylaşacağım. Xəmirini hazırlamaq üçün yoğurma qabına 1 armudu stəkanı ilıq süd və 1 armudu stəkanı ilıq su əlavə edirəm. Barmağımla mayeni qarışdırıram. İstilik barmağımda hiss olunmursa, deməli lazım olan temperaturdadır. Üzərinə 3 sivrim yemək qaşığı şəkər tozu və 1 paket quru maya əlavə edirəm. Qaşıqla ölçdüyü də 1 dolu yemək qaşığı edir. 3 təpələmə yemək qaşığı un əlavə edəndən sonra yaxşı qarışdırıram. Çox duru olduğuna görə 2 təpələmə yemək qaşığı da un əlavə edib yaxşı qarışdırıram. Un qarışımın içində tamamilə həll olmalı, belə bir duru vəziyyət almalıdır. Qapağını örtüb 10-15 dəqiqə ilıq şəraitdə belə bir formada apar olana qədər gözləyirəm. Gördüyünüz kimi qarışım çox gözəl mayalanıb, qatılaşıb, həcmi 2-3 dəfə artıb. Üzərinə 1 sivrim çay qaşığı duz, 1 armudu stəkanı duru yağ, ağını sarısına ayırdığım 2 yumurtanın ağını əlavə edirəm. Sarısını üzəri üçün saxlayacağam. 2 dolu yemək qaşığı qatıq əlavə edib çırpıcı ilə yaxşı qarışdırıram. Son olaraq duru qarışıma yavaş-yavaş ələnmiş un töküb xəmir yoğururam. Əvvəlcə 3 stəkan un töküb taxta qaşıqla qarışdırıram. Artıq qaşıqla qarışdırmaq ağırlaşanda əlimlə xəmir yoğurmağa keçirəm. Xəmir istədiyim formadan daha duru olduğu üçün yarım stəkan da un əlavə edib əlimlə yoğururam. Çox az ələ yapışan, yumuşaq bir xəmir əldə olunmalıdır. Heç digər əlimi bulamadan tək əlimlə 4-5 dəqiqə xəmir toplanana qədər yoğururam. Çox rahatlıqla yığılır və belə bir forma əldə olunmalıdır. Çox az da xəmirdən əlimə yapışıb, heç əlimi təmizləmirəm. Üzərinə 75 qram otaq temperaturunda saxladığım yumuşaq kərə yağı əlavə edib xəmiri təkrar yoğururam. Yağı əlavə etdikdən sonra xəmir yenidən parçalanacaq, bu sizi qorxuzmasın. 4-5 dəqiqə yoğurduqdan sonra təkrar toparlanıb, gözəl bir yumşaq, ələ yapışmayan xəmir əldə edəcəksiniz. Xəmirin necə parçalandığını göstərmək üçün videonun bu hissəsini biraz uzatdım. Əlimə daha çox yapışmağa başladı xəmir, amma heç əlimi yumuram, təmizləmirəm. Xəmir özünü tutduqca əlim də öz-özünə təmizlənəcək. Yağı əlavə edəndən sonra da təxminən 4-5 dəqiqə yoğursanız kifayət edir. Baxın, yumşaq, qətiyyən ələ yapışmayan çox gözəl bir xəmir əldə olundu. Xəmiri təkrar qabına yerləşdirib ilıq şəraitdə 40-45 dəqiqə ərzində gözlədirəm ki, mayalansın. Xəmir mayalanıb 2 qat həcmə artdı, havasını çıxarıram. 1 dəqiqəyə qədər yoğururam. Dəzgahı un səpmədən xəmiri dəzgahı alıram. Una ehtiyac yoxdur, çünki qətiyyən yapışmır. Xəmiri kündələrə ayırmaq üçün 12 hissəyə bölürəm. Daha kiçik bulkalar istəsəniz, kündələrinizin sayını biraz daha artıra bilərsiniz. Xəmiri kündələyib, üzərinin qurumaması üçün streç filmlə üstünü örtürəm. Heç gözlətmədən ilk kündələdiyim xəmirdən başlayaraq bulkalarımı hazırlayıram. Oxlov un istifadə etmədən kündəni əlimlə uzun sov düz bıçaqlı formada yayıram. Yaydığım xəmirin bir hissəsinə 1 çay qaşığı cemdən qoyub bükürəm. Mütləq xəmiri bir-birinə yaxşı yapışdırmaq lazımdır ki, bişən zaman açılmasın. Artıq qalan hissəni 1 cm qalınlığında olmaqla nazik zolaqlara kəsib bitişən yerini yaxşıca bərkidirəm. Son olaraq bulkunun bir ucunu digər ucu ilə bərkidib belə bir forma əldə edirəm. Xəmir əl ilə çox rahat yayılır. Çox da nazik yaymağa ehtiyac yoxdur. Yarım cm qalınlığında olsa kifayətdir. Bu xəmiri ilə bulkaları istədiyiniz cür forma verərək hazırlaya bilərsiniz. Hətta şəkərin miqdarını azaldaraq arasına pendirli göyərtili qarışımdan yığıb duzlu bulkalar da hazırlaya bilərsiniz. Hazırladığım bulkaları yağlı kağız sərdiyim soba listinə yığıb üzərini örtərək 35-40 dəqiqə ərzində dinləndirirəm. Bulkalar gözəl qabaracağı üçün arasındakı məsafələri forması pozulmasın deyə biraz artıq qoymağınız məsləhətdir. Üzəri üçün ayırdığım 2 yumurtanın sarısına 1-2 çay qaşığı süd və 1 yemək qaşığı qədər duru yağ əlavə edib yaxşı qarışdırıram. Bulkaların üzərinə yumurta sarısını çəkirəm. Süd və duru yağ bulkaların gözəl parıldaması üçün istifadə edilir. Doğrudan da əlavə etdiyiniz zaman fərqi özünüz də hiss edəcəksiniz.
Əvvəlcədən qızdırdığım 200 dərəcəli sobada bulkaları altı və üstü gözəl qızarana qədər bişirirəm. Bişmə vaxtı sobanın markasına və formasına görə dəyişə bilər. Mənim bulkalarım tam olaraq 30 dəqiqə ərzində belə gözəl qızardı və hazır oldu. Bulkalarım hazırdır, çox gözəl, yupyumuşaqdır, hələ istidir. Bu bulkaları soyandan sonra buzluq paketinə alaraq soyuducuda hətta bir həftəyə qədər saxlamaq olar. Amma soyuducudan çıxarandan sonra mütləq qızdırmalısınız ki, ilk bişdiyi kimi yumuşaq, gözəl alınsın. İstər görünüşü, istərsə də dadı ilə sizi özünə heyran qoyacaq bu bulkaları mütləq tövsiyə edirəm. Hazırlamağı çox rahatdır, xəmiri çox gözəldir, yupyumuşaqdır. Mənim sevimli reseplərimin arasındadır. Əminəm ki, siz də hazırlasanız çox məmnun qalacaqsınız və daim istifadə edəcəksiniz bu reseptdən. Bu qədər dəyərli izləyicilər, ümid edirəm ki, bu videonu bəyəndiniz. Əgər bəyəndinizsə, bəyən tuşuna basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı rəylər bölməsində gözləyəcəm. İzlədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləyilə. Sağ olun, Allaha əmanət olun.